benim sağ elim ve insanın ulu önderin ucunda elimi titreyip aferin sen bütün olacaksın dedi. Xalq artisti Fəxrəddin Manapovun ulu önder Heydər Əliyevlə bağlı xatirələri az sonra. Fəxrəddin Manapov, Azərbaycanın xalq artisti, bizim görkəmli həm film, həm də teatr aktyorumuz Ulu Öndər Heydər Əliyev barəsində öz xatirələrini az sonra bölüşəcək. Bəncə bu çox maraqlı bir rubrikadır. Ulu Öndərin 100 illiyi ilə bağlı olaraq biz yeni bir rubrika yaratdıq. Artıq dünən Cənnə Səlimovanın çıxışını izlədik, düzdür mü? Ondan əvvəl İlham Namik Kemalın xatirələrini dinlədik. Və gələcəkdə də çox gözəl sənətkarlarımızın Ulu Öndərlə olan maraqlı xatirələrinə nəzər salacaq. Bəli. İndi isə baxarak keçirilər, Fəxrəddin Manapova, az əvvəl izlədiyimiz anonsda görəsən, hansı maraqlı xatirələrini bizimlə bölüşəcək? Kiçikdən böyüyə hər kəsin sevimli aktyorudur. Kimin üçün xalq artisti Fəxrəddin Manapovdur, yaratdığı obrazların təsirində qalanlar üçünsə Zaurdur, Yusifdir. Amma bir dəyişməz həqiqət var ki, böyük sənətkardır Fəxrəddin Manapov. Bir o qədər də sadə, səmimi, təvəzzükardır. Bunu söhbətimiz zamanı bir daha anladım. Heydər Əliyevlə bağlı bütün suallarıma rahatlıqla cavab verir. Ulu Öndərlə ilk qarşılaşmasını və o görüşün xalq artistinin həyatındakı, karyerasındakı əhəmiyyətini xüsusi vurğuluyor. Cəfər Cabbarlı'nın ev muzeyi açılışı çıxdı ortaya dedilər və tapışırdılar ki, sizin trupa orada bir miniatür falan şehir kimi çıxış eləyərsiniz. O an heç vaxt unutmaram. Mən son, deməli o iki bəndimi böyük bir həyəcanla, sonra uşaqlar mənə deyirdi ki, sən durmuşdun, sənin ayaqların əsirdi. O böyük insanın qarşısındaydım. Mənim sağ əlim o böyük insanın Ulu Öndərin ucunda əlimi titriyib, aferin, sən yaxşı aktör olacaqsan, dedi. Ulu Öndərə əbəs yerə uzaq görən siyasətçi demirlər. Onun uzaq görənliyi bu dəfə də öz təsdiqini tapır. Fəxrəddin Manapov Heydər Əliyevin etimadını doğruldur və o, böyük məsuliyyəti dərk edərək özünü təsdiq edir. Teatrda da öz sözünü deyən aktyor, Ölsən Bağışda və Təhminə və Zaur filmləri ilə şöhrətin zirvəsinə qalxır. Lakin şöhrəti zirvədə buraxmağa qərar verən aktyoru elə yenə də Ulu Öndər fikrindən daşındırır. Getdim qardaşımın yanına Avropaya və bir müddət orada qaldım. Və yenə də həyatımda çox, mən deyərdim ki, tali dəyişəcək bir hadisə baş verdi. Qadaşım iş adamı idi və Ulu Öndərlə görüş olmuşdu. O görüşdə qadaşım da iştirak edirdi. Sonra qardaşım geri dönəndən sonra mənə dedi, bilsən nə baş verdi? Dedim, nə baş verdim ara? Dedi ki, bəs Ulu Öndər səni soruşdu. Dedi, bilirəm, qardaşın səninlə oradadır. Amma ona de ki, onun yeri buradır. Qayıtsın və peşəsinin başında dursun, gəlsin işi ilə məşğul olsun. Bəli, Heydər Əliyev uzaq görən siyasətçi olmaqla yanaşı eyni zamanda estetik zövqü olan dahi şəxsiyyətidir. O, aktyoru olan sevgisini bəlli etməklə yanaşı onun səhnədə yoxluğunu da hiss edir. Elə bu səbəbdən Ulu Öndər daima istedadların inkişafına təkan vermək üçün lazımi şəraiti yaradır, onlara simul verirdi. 2000-ci ildə mənə zəng elədilər ki, Azərbaycan kino günüdür, ikisi avqust və mənim doğum günüdür. İkisi avqust kino günü sərəncamı verilmişdir o zaman və sən sabah olmalısan sarayda, boş üstə. Zər durdum, gəldim saraya, tədbir başladı və səhnədən siyahı. Oxundu. Sən prezidentin sərəncamı ilə Azərbaycan Respublikasının fəxri adı xalq artisti Oktay Mirqasımov, Muxtar Maniyev, Fəxrəddin Manapov. Bəli, Ulu Öndər Azərbaycan Respublikasının prezidenti seçildikdən sonra bu sahəyə dair ilk sərəncamlarından biri Dövlət Film Fondunun yaradılması barədə oldu ki, bununla da o, Azərbaycan filmlərini məhv olmaqdan qorudu. 1998-ci ildə kino haqqında qanunu qəbul etdi. Bu qanun Azərbaycan kinosunun hüquqi bazasını yaratdı. 2000-ci ildən Ulu Öndərin sərəncamı ilə 2 avqust Milli Kino Günü kimi qeyd edilməyə başlandı. Günlər İlqar qızı Orxan Ağazadə, Telesəhər.